Salam əziz izləyicilərim, bu gün mən sizlərə D vitamininin faydaları haqqında danışacağam. Vitamin D insan orqanizminin ən çox tələbat duyduğu vitaminlərdən biridir. D vitamini tibb dilində kalsiferol adlanan yağda həll olan qaraciyərdə və P toxmasında yığılan vitamin növlərindən biridir. Bu vitamin D2 və D3 olaraq iki növə bölünür. Qida ilə orqanizmə provitamin şəklində daxil olur və günəş işığının təsiri ilə D vitamininə çevrilir. Vitamin D bədənin optimal sağlamlıq üçün ehtiyac duyduğu əsas vitaminlərdən biridir. Günəşdən və qidadan alınan D vitamini insan sağlamlığı üçün çox vacibdir. D vitamini çatışmazlığı orqanizmin bütün sistemlərinə təsir edir və bir çox xəstəlikləri üzə çıxarır. İndiki həyat şəraiti, qapalı məkanda işləmək, açıq havada lazımı fəaliyyət göstərməmək və qidalanmamaq D vitamini çatışmazlığını artırır. D vitamini çatışmazlığı bütün yaş qruplarına təsir edən və əhəmiyyətli sağlamlıq problemlərinə səbəb olan bir faktordur. D vitamini çatışmazlığı müxtəlif simptomlarla baş verə bilər. Buradakı mühüm detal insanların özünə nəzarət etmələri və lazımı tədbirləri görmələridir. Ümumi bədən ağrısı, yorğunluq, yermə çətinliyi, balans problemi, sümük ağrısı, güc itkisi, saç tökülməsi, baş ağrısı, depressiya, əhval dəyişikliyi, yuxusuzluq, oynaqlarda və barmaqlarda ağrılar, həddindən artıq tərləmə, arıqlamada çətinlik və daimi üşütmələr D vitamini çatışmazlığının əlamətlərindəndir. D vitamininin aşağı səviyyədə olması xüsusilə sümük və əzələlərdə bir sıra problemlərə səbəb ola bilər. D vitamini oynadığı ən mühüm rollardan biri skelet sistemimizin və dişlərimiz üçün vacib mineral olan kalsium udulmasını və istifadəsini maksimum dərəcədə artırmaqdır. Əzələ, ürək və ağciyər funksiyaları üçün də vacibdir. Gündəlik kifayət qədər miqdarda D vitamini qəbul edilməzsə, bu infeksiyaya, yorğunluğa, bel ağrısına və yaraların sağalmamasının pozulmasına səbəb ola bilər. D vitamini sağlamlığın faydalarından bəziləri bunlardır. Sümük sağlamlığını dəstəkləyir. Kifayət qədər D vitamini olmadıqda sümüklər yumşalmağa başlayır. Bu da onları kövrək və qırılmağa daha meyillidir. Körpələrdə allergik xəstəliklərin inkişafının qarşısını alır. D3 vitamini sağlam bir hamiləliyin inkişafına kömək edir. Fiziki sağlamlığı yaxşılaşdırır və narahatlıq, depressiya riskini azaldır. D vitamini yağda həll olunan vitamindir, yəni bədən onu yağın iştirakı ilə udur və nəticədə P toxmasında saxlanıla bilər. D vitamini ilə D3 vitamini arasındakı fərq nədir? Bildiyimiz kimi, D vitamini D2 və D3 vitaminlərinə bölünür. D vitamini əldə etməyin ən yaxşı və təbii yollarından biri günəşə məruz qalmaqdır. Bilinməlidir ki, D3 vitamini heyvan mənşəli məhsullardan, o cümlədən balıq yağı və yumurtadan da yarana bilər. D2 vitamini isə əsasən bitkilərdə olur. Hazırki araşdırmalar göstərir ki, D3 vitamini qanda D vitamini səviyyəsini yüksəltməkdə D2 vitaminindən daha təsirlidir. Buna görə də əksər dietoloqların və həkimlərin D3 vitamini əlavələrini tövsiyə etdiyini görəcəksiniz. D vitamini səviyyəsini artırmağın ən təbii yolu hansıdır? Bədənin ehtiyac duyduğu D vitamini ən əhəmiyyətli mənbəyi günəş işığıdır. Orqanizm üçün lazım olan D vitamininin 95% günəşdəki ultrabənəvşəyi şüalardan, qalanı isə qidalanmamızdan alınır. Bunun üçün dəri birbaşa günəş işığına məruz qalmalıdır. Lakin coğrafi mövqe, mövsüm dəyişiklikləri, iş qrafiki, dəri rəngi və günəş işığına həssaslıq səbəbindən bir çox insanlar vitaminlərin tövsiyə olunan gündəlik dozasını ala bilmirlər. Ümumi tövsiyə günün ortasında 10-30 dəqiqə günəş işığında məruz qalmaqdır. Bu,
10-30 dəqiqədən sonra çöldə qalmağı planlaşdırırsınızsa, günəş kremi sürtmək vacibdir. Bununla belə, günəş vannası qəbul edərkən istifadə olunan 20 və daha yuxarı faktorlu günəş kremləri də dəridə D vitamini istehsalının qarşısını alır. Qapalı mühit D vitamini çatışmazlığına səbəb olduğundan açıq havaya çıxmaq daha vacibdir. D vitamini çatışmazlığını demək olar ki, hər yaşda görülməsinin səbəbi günəşdən yetərincə faydalana bilməməkdir. Xüsusilə, isti yay günlərində səhər və günortadan sonra gün işığına çıxmaq yaxşı olardı. Çünki günorta günəşdə uzun müddət məruz qalma mənfi təsirlərə səbəb ola bilər. Günəş işığına ehtiyac dəri rənginə, yaşına və fərdinə günəş vannası qəbul etmə tərzinə görə dəyişə bilər. Tünd dərili insanlar dəridə kifayət qədər vitamin D əmələ gəlməsi üçün xüsusilə qışda günəş işığına daha çox məruz qalmalıdırlar. Hansı qidalarda D vitamini var? Günəşin az olduğu aylarda və ya bölgələrdə D vitamini çatışmazlığı yaşamamaq üçün yeməyə D vitamini olan qidaların əlavə edilməsi lazımdır. Bu vitamin ilə zəngin qidalarımız balıq sortları, samon, skumbriya, ton balığı, sardina, süd və süd məhsulları, yumurta, portağal suyu, balıq yağı, taxıl və zəhvəri kimi meyvə şirələridir. Əgər ciddi bir xəstəliyiniz varsa, mütləq həkimlə məsləhətləşin. Belə əziz izləyicilərim, bugün sizlərlə daha bir faydalı məlumat bölüşdüm. Zəhmət olmasa kanalıma abunə olun.